Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Nəfəsin Qubada iştirak etdiyi toyda balaca oğlan ona pul uzadıb. Milli Az xəbər verir ki, müğənni ona pul uzadan az yaşlının alnından öpərək pulu geri qaytarıb. Görüntülər sosial şəbəkələrdə yayılıb. Həmin görüntülər çox maraqlı alınıb. Buyurun, baxın.